Ayaqlarınızı yudurlar, corablarınızı çıxartdılar. Sənə milyon verələcək edib əcnəbinin ayağının 24 saatdir qalıb kətanında dövrəsinə dolanmasan. Tərəf yanımda oturur sırfanın yanında. Bay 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 bunu aparın oynamayın. Ayağı. Orada ayağından corabın çadır yuğur. Mürəttəb dostlarım biri deyir. Mədrəsə amad eləmişdim. 4 dənə imam cüməni aparacaqdım o mədrəsədə qalala. Gəldim gördüm bunlar yoxdur. Hanı dedilər bir dənə ərəb bunları götürdü apardı. Deyir getdim ərəbin önündə bunları gördüm. Bunlara mən təşər vurdum. Dedim dadaş sizə xatır mən mədrəsə görmüşəm. Durub gəlib oturubsuz burada. Tedandul Allahov gəldi ağladı. Dedi mənim övümə qonaq gəlməyib bil. Gəlmə söz bağrım çatlar. Süz bilin Allah durun gedək bizə. Deyir dostlarım biri başmaqlı oturmuşdu Astanada. Ya vurudi övdə. Bunun mülazimlərindən biri 5-10 nəfərlə biri başmaqlı oturmuşdu. Deyir mən məsəbanı oldum dedim. Anlamısan xalqın önündə başmaqla oturubsan. Deyir bu əraqlı bunu mütəvəccüh oldu. Ki mən bununla savaşdım. Ki başmaqları o niyə çıxartmayıbsan. And verdi İmam Hüseynə dedi. And verirəm Hüseynin canına durun. Hamız başmaqlarınızı geyin. Mənim fəşləyimin üstündə dolanın, əyaqlazın torpağı tökülsün məmumə. Övün qoymuşdu bulan ixtiyarında, deyir, çıxdım gördüm, ər arvat oturublar kartunun üstündə gecə. Övlərin veriblər bizə. Yəni bir xas iradətləri var. Onların axır andılar Bil Əbbasdır. Deyir, bir cavan uşağıdır. Görürsən, da hərə nə cür qəza pişirir, da əraqı qəzalan bəlsin, bizim mizacımız səhmir. Kebab Türk'ün yanında da qeymiyə baxan yoxdur. Ne midun həm sandviçin yanında. Həm bu akşam qəzalar şərbətdən deyib cavan oğlanıdır. Qeymə pişirmişdi. Bu cür məcmeyin ilə qoymuşdu başına düz oturmuşdu yolun vəsətində. Amma heç kəs bu qeymədən götürmürdülər. Deyir bir ləhzə baxdı dedi Bil Əbbas. Süzandı verirəm Əbəlfəzə mənim də bu qəzalarımdan götürün. İtiqada bax, bavərə bax. Din bunu istəyir örgədə bizə. Ağa bizim uşaqlarımız gecə üçdə dəbər desən du bir dənə sandviçi adamı vurar. Beynin Nəcəf o Kərbəla uşaqlar sübh saat 4-də qaçırdılar, yolu bağlayırdılar, zahiri döndərirdilər, bir cür bunlara xidmət eləyirdilər, bir cür pərvanə var bunların başına dolanırdılar. Adam deyirdi Allah bunlar İmam Hüseyn'dən nə görüblər? Bizim o dostumuz deyir beyni Kərbəla və beynin Nəcəf bir dənə şəhri var benami Heydəriyyət. Bir nəfər mənim zahirəmdən deyir tutmuşdu polis orada. Deyir mən bunu getdim azad eləyəm. Dedilər bugün olmaz qalsın sabaha. Səhər idarə açılsın ki. Deyir mən bir kör oturmuşdum. Gördüm bir qız uşağıdır dəs vuruşdu. Təqribən 6-7 sinin olan. Kul cisləri 5 dinarı əraq olmazdı yığmışdı dövrəsinə. Vəsail satırdı. Deyir mənim çox havasım bu qızdıydı. Dedim qocuğum bu nə qəyirir? Elə ki bir vəsal satdı. Gördüm bir dəkkə var Rubərdə sürətlə qaçdı oradan. Ab mədəni aldı. Üz-üzümü deyim bu yüz cavab mədəni götürüb. Bə bu niyə işmədi bunlardan getdi. Gördüm yox işmədi. Gəldi durdu yol ağzında. Onu verdi bir dənə zairə. Gəldi otdu bəsatının başında. Fərhəng sazı. Fərhəng sazı. Vələqət kanə ləkun fi Rəsulullahı usvətun həsənə. Niyə qahəm biz qüssəyik? Qüssəmiz budur, əhl-i beyti tanıttıranmamışıq, əhl-i beyti örgədənməmişik. Peyğəmbərin vəqəd əxlağın demişik, övdəbəcə gəlin vəqəd ağa xanımların davasını həll eləyə Peyğəmbər. Dənə olqu yasazdı, iqtisadda, siyasətdə, məmləkətdaridə, idarələrdə, hər nüqtədə desən Peyğəmbər nümunədir. Fəqət tənha xanəvadə deyil. Xanəvadə əsasdır, bunyandır, xanəvadələrə bün həml olub, xanəvadələr bün zirə təmam rəcbarhayə, səmhayə qərbi amac olublar, yavaş-yavaş insanlar əvəz olurlar, yavaş-yavaş. Adam baxır, gör, çox adam əvəz olur, çox adam. O adamlar ki, qoymazdı xanımlarının çadırasın naməhrəm görə, xanımı tellərin yarısı eşikdədir salıb yanına dolandırır. Özü də ya Hüseyin çağırır, ya Abdullah. Bunlar dərd idi. Bu, yəni virus dolub sənin vücudu var, zindəcanlığına gəlib. Zindəcanlığında görsənir virus. Əgər bu cür getsə qabağa yavaş-yavaş görəcəksən bir məntəqəyə çatıbsan da dərmanı yoxdur. Sərətan əvvəldə bildin dərman eləyə bilərsən. Vəxti çatdı bir had yerə oldu ay. Baxdı dedi ey vay biraz da gec gəlibsən. Piyazda ərzi bu huzur bədximdir. Bədximdir anda qutulub da Fatihin oxunubdur.
Yani gedəcəksən şimi dərmaniyə, canın çıxacaq hələ bəlli də diri çıxasan ya ölü çıxasan. Ona görə Peyğəmbər Xuda bir dənə Osvey Həsənədir. Bugün İmam Rızanın məhzərinə gəlmək bizə bir dənə dərs idi. Buradan durur gəli İmam Rızadan bir şey alaq, İmam Rızaya çataq, İmam Rızaya yetişək. Yoxsa İmam Rızan gəlməmiş, zərihin öpək qayıdək, gedək ki, bir-birimizdə əyaqlayaq orada dört nəfərində naləsi qovzana ki, məsələn, mən getdim, məsələn, İmam Rızanın məhzərinə. İmam Rızan özün niyyət elə, İmam Rızan özünə çat. Zirənc olmaz, zirənc, müftə satma özüvi. Cavanlıq bir seri tikrar olmaz, cavanlar, siz Allah qocalardan xəbər alın. Arzuz nə mənədir, deyər alan hazirəm, daru nədarımı verəm, qayıdəm 25 sinimə. Daru nədarımı verəm. Hələ məriz də deyil, ha? Amma cəmalları yavaş-yavaş solub, tühlər yavaş-yavaş tökülür. Day o təravət əldən gedib, hövsələsi yoxdur, day çəhmir məğzi. Ələn ona desən, övlət gəkcə uşağın olsun, deyər baba, hövsələm yoxdur, kim uşaq saxlayacaq. Allah adamdan almasın, o ruhiyyə alınandan sonra sən bir dənə mərizi sərətaniyə dənə, kişi, dur gedə şumala bir dolana, deyir baba, qapını bağla yalla, sən get, ötür mən burada yatım. Niyə də ruhiyyə yoxdur?